Hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar. Real Televiziyasının efirində redaktor verilişi öz işinə başlayır. Aparıcı mənəm Kəmalə Mustafayeva, qonağımız isə Dillər Universitetinin Xarici Ölkələr Ədəbiyyatı Kafedrasının professoru, filologiya elmləri doktoru Həmidə Əliyevadır. Həmidə xanım, xoş gəlmişsiniz, salamlayıram sizi. Çox sağ olun, xoş gəlmişsiniz. Bugün biz Azərbaycan elminin inkişafında Azərbaycanı tədqiq və tətəbbü cəmiyyətinin rolundan danışacağıq. Öncə istərdim tamaşaçılarımız üçün bir açıqlama verəsiniz. Tətəbbü cəmiyyəti nədir? Ötən əsrin 20-ci illəri Azərbaycanın elm və mədəniyyət tarixinə çox məzmunlu və məhsuldar bir mərhələ kimi daxil olub. Azərbaycanın tədqiq tətəbbü cəmiyyəti Azərbaycan elminin tarixində, Azərbaycanda elmi fikrin formalaşmasında son dərəcə mühüm və müstəsna rol oynayan elmi cəmiyyətlərdən biridir. Və bu cəmiyyətin yaranması da məhz 20-ci illər kimi məhsuldar bir mərhələnin payına düşür. 20-ci illərdə Azərbaycanı dərindən öyrənmək, onun elm və mədəniyyət tarixini hər tərəfli tədqiq və tətbiq etmək məqsədi ilə maddi və mənəvi əsaslara malik güclü bir cəmiyyətin yaradılması artıq tarixi zərurətə çevrilmişdi. Həmin dövrdə Bakı Universitetlərinin bir qrup professoru Xalq Maarif Komissarlığına belə bir cəmiyyətin yaradılması ilə bağlı təkliflər irəli sürürdülər. Təxminən eyni vaxtda Bakı Universitetinin professoru Artur Ziffert də Komunist və Bakinski Raboçi qəzetlərinin səhifələrində məqalələr dərc etdirir və Azərbaycanı hər tərəfli elmi prinsiplərlə öyrənən bir cəmiyyətin yaranması məsələsinin vacibliyindən danışırdı. Hətta məqalələrinin birində, Azərbaycanı öyrənməyə doğru məqaləsində, o, belə bir cəmiyyətin yaranmasının faydalı olacağını və Respublikada elmi mütəxəssislərin, kadrların bu cəmiyyətin işinə cəlb olunmasını təşkil etməyin nə dərəcədə faydalı olması məsələsini ön plana çəkirdi. Azərbaycanın tədqiq tətəbbü cəmiyyəti 2 noyabr 1923-cü ildə təsis olundu və təsis iclasında cəmiyyətin fəxri sədri, o zaman torpaq komissarı olan Səmədağa Ağmalıoğlu seçildi. Cəmiyyətin sədri isə Leningrad Universitet professoru, tanınmış türkoloq şərqşünas Aleksandr Nikolayeviç Samayloviç seçildi. Cəmiyyətin işində tanınmış alimlərlə yanaşı, o dövrün görkəmli ictimai xadimləri, elm və mədəniyyət xadimləri də iştirak edirdilər. Məsələn, cəmiyyətin işində yaxından iştirak edən nüfuzlu şəxslərin sırasında Mustafa Quliyev, Sultan Məcid Qənizadə, Ruhullah Axundov, İdris Axundzadə, o cümlədən mədəniyyət xadimləri Üzeyir Hacıbəyov, tanınmış yazıçımız Əbdürrəhim bəy Haqverdiyev, Yusif Vəzir Çəmənzəminli, məşhur folklorşünaslar Hənifi Zeynalı, Əbin Abid, Salman Mümtaz, görkəmli türkoloq Bəkir Çubanzadə və adlarını saymadığım onlarla tanınmış şəxslər bu cəmiyyətin işində, fəaliyyətində yaxından iştirak edirdilər. Cəmiyyətin Azərbaycanda 1000-dən çox üzvü vardı və Respublikamızın ayrı-ayrı rayonlarında və bölgələrində onun filialları təşkil olmuşdu. O filiallar içərisində xüsusilə Moskva və Leningrad filiallarının adını mən qeyd etmək istəyərdim. Çünki bütün taliyyə yüklü məsələlər, cəmiyyətin qarşısında duran taliyyə yüklü məsələlər Leningrad və Moskva şöbəsinin fəaliyyət proqramına daxil idi. Hətta Moskva şöbəsinin fəaliyyətində yeni əlifbaya keçid məsələsi də müzakirə olunmuşdu və müvafiq qərarlar təşkil edilmişdi. Bundan başqa Azərbaycanı tədqiq tətəbbü cəmiyyətinin qəza bölmələri vardı. Həmin qəza bölmələri Naxçıvan, Qarabağ, Lənkəran, Bakı, Suraxanı kimi yəni yerlərdə fəaliyyət göstərirdi. Bu qəza bölmələrinin fəaliyyət proqramına yerlərdə olan əlyazmalarını, arxiv materiallarını toplamaq, ekspedisiyaların təşkilinə, folklor və dialektoloji ekspedisiyaların keçirilməsinə şərait yaratmaqdan və s.dən ibarət idi. Həmidə xanım, istərdim biraz da cəmiyyətin Azərbaycan elminin inkişafındakı rolundan danışaq. Kəmalə xanım, bu cəmiyyət Azərbaycan elminin inkişafında o qədər böyük rol oynayıb ki, onu bir neçə cümlə ilə əhatə etmək qeyri-mümkündür. Bu cəmiyyət bir akademiyanın görə biləcəyi işlərdən də daha böyük işlər görüb. Yalnız humanitar sahədə onun gördüyü işlərdən danışsaq, yəqin ki, heç vaxt çatmaz. Cəmiyyət yarandığı dövrdə təşkilati quruluş baxımından 3 bölmədən ibarət idi: tarix və etnografiya, təbiət və iqtisadiyyat bölmələri.
Ayrıca bir ədəbiyyat bölməsi olmadığı üçün humanitar məsələlərlə yanaşı Azərbaycan klasik ədəbiyyatının öyrənilməsi, tədqiqi və təbliği məsələləri, şifahi xalq işimizin toplanması, sistemli yazıya alınması və nəşri məsələləri məhz bu tarix və etnografiya şöbəsinin fəaliyyət proqramının yeni aparıcı istiqamətlərindən biri idi. Tarix və etnografiya komissiyasına deməli, qeyd etdiyim kimi, o dövrün tanınmış şəxşünas türkoloq alimi Aleksandr Nikolayeviç Samayloviç rəhbərlik edirdi. Az bir müddətdən sonra isə orada etnografiya komissiyası yarandı. Həmin komissiya isə tanınmış Azərbaycan yazıçısı və ictimai xadimi Əbdürəhim bəy Haqverdiyev rəhbərlik edirdi. Azərbaycanın tədqiq tətəbbü cəmiyyəti Azərbaycanın keçmişini və müasir dövrünü öyrənmək məqsədi ilə bölgələrə ekspedisiyalar təşkil edirdi. Və iclaslar, qurultaylar çağırırdı. Öyrənilən bilikləri təbliğ etmək, onları populyarlaşdırmaq məqsədi ilə qiraətlər təşkil edirdi, mühazirələr təşkil edirdi, kitabxanaların açılmasına yardım göstərirdi. Və o, öz fəaliyyətində yalnız yerli kadrlardan deyil, eyni zamanda əcnəbi alimləri də öz fəaliyyətinə cəlb edirdi. Azərbaycanı tədqiq tədəbbü cəmiyyətinin Azərbaycan elmi qarşısındakı müstəsna xidmətlərindən biri də 1926-cı ildə 1-ci Türkoloji Qurultayın çağırılmasında göstərdiyi təşkilati dəstək və rolu olmuşdur. Məhz bu qurultayın təşkilati məsələləri Azərbaycanın tədqiq tətəbbü cəmiyyətinin mərkəzi jurasına həvalə olmuşdu. Azərbaycanın tədqiq tətəbbü cəmiyyətinin təşəbbüsü ilə 1924-cü ildə Bakıda keçirilən 1-ci Ümumi İttifaq Ölkəşünaslıq qurultayında Nəriman Nərimanov çıxış edərək Bakıda belə bir qurultayın, türkoloji qurultayın keçirilməsinin vacibliyi məsələsini irəli sürdü. Həmin qurultayda yəni uzun-uzadı mübahisələr oldu və bu mübahisələrdən sonra isə qurultayın təşkilatı məsələləri Azərbaycanın tədqiq tətəbbü cəmiyyətinin mərkəzi şurasına həvalə olundu. Bu, deməli, cəmiyyətin xətti ilə Azərbaycana qeyd etdiyim kimi, çoxsaylı əcnəbi alimlər dəvət olunmuşdular. O alimlər cəmiyyətin fəaliyyətində türkoloji şöbənin və folklor deməli şöbəsinin işində geniş iştirak edirlər. Həmin alimlərin əsas vəzifəsi Azərbaycanda elmi kadrların hazırlanmasına rəhbərlik etməkdən ibarət idi. Həmdə xanım, bəs cəmiyyətdə Azərbaycan dili məsələləri ilə bağlı hansı işlər görülürdü? Bəli, Azərbaycanın tədqiq tətəbbü cəmiyyəti canlı Azərbaycan dilinin öyrənilməsi, lüğətlərin tərtib edilməsi məsələsi ilə çox geniş məşğul olmuşdur. Dil məsələləri Tarix və Etnografiya Komissiyasının fəaliyyət proqramına daxil idi. Qeyd etdiyim kimi də Tarix və Etnografiya şöbəsinin nəzdində müxtəlif komissiyalar yaranmışdı və bu komissiyaların biri də Etnografiya komissiyası idi. Bu komissiya Əbdürrəhim bəy Haqverdiyev rəhbərlik edirdi. Həmin komissiyaya dövrün görkəmli alimləri Tomaşevski, Oldenburg, Ziefeld, Riomin, Davud bəy Şərifov deməli daxil idilər və onlar bu sahədə aparan işlərdə yaxından iştirak edirdilər. Az sonra həmin komissiyanın nəzdində lüğət dil bölməsi yaranır və həmin bölməyə isə yenə də o dövrün tanınmış türkoloqu, dilçi, alimi Nikolay İvanoviç Aşmarin rəhbərlik edir. Aşmarinin rəhbərlik etdiyi bu bölmə Azərbaycan türkçəsi ilə yanaşı İran, Tart, Talış, Kürt, Azərbaycanın dağ xalqlarının dillərini və Udin dillərinin araşdırılması ilə məşğul olurdu. Bu dilləri öyrənmək məqsədi ilə cəmiyyət yerlərə dialektoloji ekspedisiyalar təşkil edirdi və həmin ekspedisiyaların nəticələri sonradan kitab şəklində nəşr olunurdu və yaxud da cəmiyyətin mətbu orqanlarında bu barədə materiallar dərc olunurdu. Bu ekspedisiyaların içərisində 1924-cü ildə Aşmarinin Nuxa Şəki dialektini öyrənmək məqsədi ilə Şəkiyə təşkil etdiyi ekspedisiyanı xüsusilə qeyd etmək istərdim. Aşmarin bir müddət Şəkidə olmuş, Şəkinin ziyalıları ilə, yerli məktəblərin tələbələri ilə görüşmüş və Şəkinin müxtəlif məhlələrində yaşayan insanların ləhcələri ilə tanış olmaq imkanı qazanmışdır. Sonradan o özünün bu ekspedisiya zamanı əldə etdikləri biliklərini 1926-cı ildə Şəki şəhərinin xalq türk deyimlərinin ümumi icmalı adlı bir kitabında deməli qeyd etmişdir. O
bu kitaba yazdığı ön sözündə vurgulayırdı ki, ona qədər şəkil cəlikləri bu şəkildə, elmi şəkildə öyrənilməyib və onun bu işi bu sahədə aparılan ilk tədqiqatdır. Bir məsələni də qeyd edim ki, Aşmari'nin bu tədqiqatı ilk olmaqla yanaşı, o həmçinin Respublikamızda dilçilik sahəsində Azərbaycan türkçəsinin digər cəliklərinin toplanıb sistemləşdirilməsinin və elmi lüğət şəklində tərtib olunmasının da ilk təşəbbüskarı olmuşdur. Dil məsələləri ilə yalnız lüğət dil bölməsi məşğul olmurdu. Cəmiyyətin türkoloji şöbəsində də türk dilləri məsələlərinə geniş yer verilirdi. Burada yalnız Azərbaycan türkçəsi deyil, eyni zamanda digər türk xalqlarının dilləri də geniş tədqiq olunurdu. Və bu şöbənin işində o dövrün görkəmli türkoloq alimləri iştirak edirdilər. Mən onlardan ikisinin adını xüsusilə qeyd etmək istəyirəm. Bunlardan biri deməli Mar akademik var, digəri isə akademik Gardlevski idi. Mar deməli 1923-cü ildən əvvəl 1916-cı ildə də Bakıda olmuşdu və dillə bağlı, öz tədqiqatları ilə bağlı mühazirələr oxumuşdu. Amma Azərbaycanı tədqiq tədəbbü cəmiyyəti yaranandan sonra cəmiyyət xətti ilə onun işində çox yaxından iştirak edən alimlərdən biri idi. Biz bilirik ki, Mar ön Asiyanın, Şimali Qafqazın ölü dillərini öyrənən çox nəhəng bir mütəxəssis idi və ömrünün böyük bir hissəsini də Qafqaz xalqlarının rəngarəng dillərinin araşdırılmasına həsr etmişdi. Onun bu xüsusda özünün fərdi metodu var idi və öz tələbələrini də o bu istiqamətə yönəldirdi. Mar özünün yafəti nəzəriyyəsi ilə çox məşhur idi və bu xüsusda Azərbaycan Tədqiq Tətəbbü Cəmiyyəti ilə əhəmiyyətli elmi praktik və nəzəri işlər görürdü. Onun gördüyü belə işlərdən biri də deməli, bu cəmiyyətin nəzdində Yafət İdeologiya Dərnəyinin yaranması idi. Həmdə xan, cəmiyyətin fəaliyyətində Azərbaycanlı alimlərlə yanaşı əcnəbi alimlər də iştirak edirdilər. Onlar hansı işlə məşğul idilər və cəmiyyətin işinə necə töhfə verirdilər? Doğru qeyd edirsiniz ki, Mali xanım, cəmiyyətin işinə o dövrün tanınmış əcnəbi alimləri, Rus, Alman, Macar, Türk alimləri cəlb olunmuşdu və onlar cəmiyyət xətti ilə çox geniş elmi tədqiqat işləri aparırdılar. Dövrün məşhur alimləri Mişanyinov, Oldenburg, Mar, Gartlevski, Zummer, Juze, Sısoyev və digər onlarla bu kimi alimlər müxtəlif vaxtlarda cəmiyyət xətti ilə ya daimi işləmək üçün Bakıya dəvət olunurdular, ya da onlar burada silsilə mühazirələr oxuyurdular, elmi məsləhətlər verirdilər və ən əsası isə gənc elmi kadrların hazırlanmasında yaxından iştirak edirdilər. İnamla deyə bilərik ki, məhz o dövrdən sonra, yəni Azərbaycanı Tədqiq Tətəbbü Cəmiyyətinin fəaliyyəti daxilində sonrakı heç bir dövrdə əcnəbi alimlər bu qədər Azərbaycanın tədqiqi ilə, yalnız onun dili və ədəbiyyatı deyil, bütünlükdə Azərbaycanın tədqiqi ilə heç zaman bu qədər təşkilatlanmış şəkildə, yəni sistemli şəkildə məşğul olmadılar. Bu, təbii ki, Azərbaycanı Tədqiq və Tətəbbü Cəmiyyətinin böyük uğuru idi. Yəni, bu cəmiyyət yalnız Azərbaycanı hər tərəfli şəkildə öyrənmirdi. Əldə etdikləri bilikləri tədqiq və təbliğ edirdi, populyarlaşdırırdı və nəşrlər şəklində onları ortaya qoyurdu. Və odur ki, öz fəaliyyəti dövründə 120-dən çox elmi əsər dərc etmiş Azərbaycanı Tədqiq Tətəbbü Cəmiyyətinin əsərləri bugün də öz aktuallığını itirmir, aktuallığını qoruyub saxlayır. O tədqiqatlar bugün neçə-neçə yeni tədqiqatlara yol açır və bu mənada təbii ki, bizim elmimizin formalaşmasında bu cəmiyyətin xidmətləri əvəzsizdir. Bir faktı da qeyd edim ki, Azərbaycanı Tədqiq Tətəbbü Cəmiyyəti bizim Azərbaycan Milli Elmlər Akademiyasının bünövrəsini, ilk güşədaşını təşkil edir. Cəmiyyət 1923-29-cu illərdə fəaliyyət göstərib. 1929-cu ilin oktyabrında isə cəmiyyətin yəni əsasında Azərbaycan Elmi Tədqiqat İnstitutu yaranıb. 1933-cü ildə isə Azərbaycan Elmi Tədqiqat İnstitutu SSRİ Elmlər Akademiyasının Zaqafqaziya filialının tərkibinə daxil olur və bu məxəzlərdə Azoslan kimi gedir. 1936-cı ildə isə Azoslan nisbətən müstəqillik qazanır, yəni SSRİ Elmlər Akademiyasının Azərbaycan filialına çevrilir. 1945-ci ildən isə Azərbaycan Elmlər Akademiyası müstəqil şəkildə fəaliyyət göstərməyə başlayır. Və bir faktı da qeyd edim ki,
cəmiyyətin üzvlərindən olan və eyni zamanda o zamanki Maarif komissarı Mustafa Quliyev çıxışlarının birində deyirdi. Mən Azərbaycanı Tədqiq Tətəbbü Cəmiyyətinin şəxsində Azərbaycanın Gələcək Elmlər Akademiyasını görürəm. Zaman keçdikcə Mustafa Quliyevin bu sözləri həqiqətə çevrildi. Həqiqətən də Azərbaycanı Tədqiq Tətəbbü Cəmiyyəti, Azərbaycan Elmlər Akademiyasının bu növrəsini qoymaqla milli elmimiz qarşısında çox böyük tarixi xidmət göstərdi və onun gələcək inkişaf salnaməsinə parlaq səhifələr yazdı. Mən təşəkkür edirəm sizə. Mən sizə təşəkkür edirəm. Tamaşaçılarımız üçün isə xatırlatmaq istəyirəm ki, Dillər Universitetinin Xarici Ölkələr Ədəbiyyatı Kafedrasının professoru, filologiya elmləri doktoru Həmidə Əliyeva bizim qonağımız idi. Biz Azərbaycanı Tədqiq və Tətəbbü Cəmiyyətinin Azərbaycan elminin inkişafında rolundan danışdıq. Redaktor verilişi bu həftəlik öz işini yekunlaşdırır, əziz tamaşaçılar. Verilişimizi Dövlət Dil Komissiyası yanında Monitoring Mərkəzi Real Televiziyası ilə birgə təqdim eləyir. Bu həftəlik bu qədər, hələlik.